hanım mənə baxdım cibində nəsə ağır var. Cibləni açdım ki, çoxlu konfet, qoz, fıstıq. Hələ bu bir cibi də var. Kimdirsə Allah razı. Götürən kurtkanı geyinən onu yesin deyə. Hələ buna baxın. Açın, tutun, açın. Buna baxın. Afiyet olsun. Allah razı olsun. Bunu düşünen insanda çok böyle bir... Azərbaycan halkından Allah razı olsun.